İran-Azərbaycan sərhədində atışma nəticəsində şəhid olan kiçik gizir Fərid Alimovun doğum günüdür. Fərid 28 il əvvəl Qubanın Giləzi kəndində anadan olub. Hərbi xidməti başa vurduqdan sonra Göytəpə sərhəd dəstəsində işləmə başlayır. Mayın 15-də Fərid xidmətə ərazidə olarkən 3 nəfər naməlum şəxs dövlət sərhədini pozmağa cəhd göstərir. Elə bu zaman dayan əmrinə tabi olmayan şəxslər odlu silahdan atəş açır. Nəticədə baş leytenant Samir Eyvazov və kiçik gizir Fərid Alimov yaralanır. Hər ikisi dərhal tibb müəssisəsinə təxliyə olunsalar da həyatlarını xilas etmək mümkün olmur. May ayının 15-i idi, saat 4 radələrində mənə zəng gəldi ki, uşağımız yaralanıb. Təxminən dəvəçini keçmişdim ki, zəng elədilər mənə ki, yəni uşağın şəhid oldu. Sərhəddə işləyən yoldaşları onun nə cür oğul olduqlarını, nə cür mərdlik, nə cür qəhrəmanlıq göstərdiklərini mənə danışdılar. Təsəllim oldu ki, şəhid olub arzusuna çatıb. Çünki müharibə qutarandan sonra da oldu ki, arzuma çata bilmədim. Şəhid arzulayırdım özüm üçün, olmadı. Fərid elə bir zirvəyə ucaldı ki, elə bir gözəl yerdə cənnətdədir o. Oradan bizi görür. Yəni, elə bir gözəl zirvəyə ucaldı ki, o arzusuna çatdı. Həmişə döyüşlər vaxtında deyirdi ki, şəhid olmaq istəyirəm. Hər kəsə nəsib olmur, düzdür. Amma bizim şəhidlərimiz elə bir zirvə qazandılar ki, şəhadətə ucaldılar. Gəlib gedənlərdən oğlumu sorma. Hakkın dergahını kaldı ya.